İyulun 16'sında seher saat 05:45'ten başlayarak Azerbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində keçirilən aktiv döyüşlər zamanı şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əsgər İsmailov Nazim Əfqan oğlu şəhid olub. Oxu az xəbər verir ki, şəhid Ağstafa rayonunun Çol Xəlifəli kənd sakini İsmailov Nazim oğlunun nəşi əvvəlcə onun evinə gətirilib. Daha sonra isə o doğulduğu rayonda torpağa tapşırılıb. Mərasimdə deputat Qənirə Paşayeva, Ağstafa rayon İcra Hakimiyyətinin başçısı və digər dövlət qurumlarının rəsmiləri iştirak edib. Qeyd edək ki, iyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları Çavuş Sadqov Vüqar Lətifoğlu, baş əsgər Məmmədov Elşad Dönməzoğlu, baş leytenant Mahmudov Rəşad Rəşidoğlu, hərbi qulluqçumuz əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu şəhid olub. Ötən gün isə döyüş zamanı müdafiənin ön xəttində olan general-mayor Həşimov Polad İsrailoğlu, polkovnik Mirzəyev İlqar Anzoroğlu, mayor Əhmədov Namiq Hacanoğlu, mayor Novruzov Anar Gülverdi oğlu, gizir Zeynallı İlqar Ayazoğlu, gizir Babayev Yaşar Vasifoğlu və müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əsgər Mustafazadə Elçin Arifoğlu şəhid olub. Allah rəhmət eləsin.